dostlar, hörmətli partiya rəhbərləri, ictimai təşkilat rəhbərləri, hörmətli jurnalistlər, bizim dəvətimizi qəbul edib bugünkü dəyər masamıza qatıldığınız üçün sizin hamınıza təşəkkür edirəm. Bilirsiniz ki, hal-hazırda Azərbaycanda parlamentin buraxılması barədə qərar qəbul olunub və dövlət başçısı bu məsələlərin hüquqi tərəflərini aydınlaşdırmaq məqsədi ilə Konstitusiya Məhkəməsinə müraciət edib. Parlament əslində buraxılmalı idi, çünki xalqın iradəsi ilə formalaşmış bir parlament deyildi. Azad və ədalətli seçkilər nəticəsində formalaşmamışdı. Ancaq hamı aydındır ki, parlamentin buraxılması bu parlamentin legitim olmaması ilə gerçək qanunvericilik funksiyalarını həyata keçirməməsi ilə bağlı deyildi. Parlament əsasən iki səbəbdən buraxılıb. Səbəblərdən biri ondan ibarətdir ki, elə dövlət başçısının da bəyan etdiyi kimi hakimiyyətin yuxarı eşalonunda ciddi ziddiyyətlər yaranmışdı və hal-hazırda hakimiyyət daxili bu ziddiyyətlərdə parlamentin üzvləri də mühüm rol oynayırdı və bu məqsədlə parlament buraxıldı ki, indikilərdən daha hakimiyyətə sadiq olan adamlardan ibarət bir parlament yaratsınlar. Başqa bir səbəb də ötən il növbədən kənar prezident seçkilərinin keçirilməsi ilə bağlı olan səbəblə eynidir. Cəmiyyəti gözlənilmədən seçki prosesinə qatmaq və cəmiyyətin seçkilərə köklənməsinə, beynəlxalq birliyin seçkilərə hazırlıq istiqamətində addımlar atmasına, Azərbaycan cəmiyyətinin seçki islahatları, seçki qabağı demokratik şəraitin yaradılması üçün toparlanmasına imkan verməmək, şərait yaratmamaq. Yəni, bu məqsədlə bu parlament buraxılıb və yəqin ki, yaxın aylarda növbədən kənar parlament seçkiləri keçiriləcək. Təbii ki, biz növbədən kənar parlament seçkilərinin olacağını ehtimal edirdik. Xatırlayırsınızsa, bir neçə ay əvvəl Müsavat Partiyası elə bu zalda seçkilərlə bağlı, seçki islahatları ilə əlaqədar bir dəyərin masa keçirmişdik və o dəyərin masada təxminən bu belə bir təkliflər qəbul olunmuşdu və bu təkliflər Azərbaycanın aparıcı siyasi partiyaları, ictimai təşkilatları, seçki ekspertləri tərəfindən əsasən dəstəklənmişdi, müdafiə edilmişdi. Ancaq hakimiyyət bu məsələlərə hər hansı bir reaksiya vermədi, islahatlar aparmaq xətti götürmədi. 19-cu ilin əvvəllərindən başlayaraq İlham Əliyev bəyan edirdi ki, Azərbaycanda islahatlar həyata keçiriləcək. Ancaq biz bu islahatların şahidi olmadıq. Hələ yaz aylarında Səfinlə Vrəmsə Novruz bayramı münasibəti ilə Azərbaycan xalqını təbrikində İlham Əliyev təxminən 20 dəfə islahat sözünü işlətmişdi, amma hər hansı bir islahat baş vermədi. Yəni, istər siyasi sahədə, istər iqtisadi sahədə hər hansı bir islahat həyata keçirilmədi. Yalnız müəyyən kadr dəyişiklikləri həyata keçirildi ki, əslində bu kadr dəyişikliklərində də hər hansı bir prinsip dəyişikliyi baş vermədi. Yəni, prinsipçə eyni əsaslarla, eyni prinsiplərlə yeni kadrlar təyin olundu. Bu prinsiplər yenə də rəhbərə sədaqət, tapşırıqların qeyd şərtsiz yerinə yetirilməsi, regionçuluq prinsipi və digər əvvəllərdə tətbiq olunan prinsiplər əsasında kadr dəyişiklikləri edildi. Ancaq siyasi sahədə hər hansı bir dəyişiklik olmadı. Əksinə, ilin əvvəlində bir dəfə məhsul stadionunda bir mitingin keçirilməsinə icazə verilmişdirsə, bütün il ərzində digər siyasi təşkilatlara, istər Müsavat Partiyasına, istər Milli Şuraya, istər Qarabağın azadlığı tələbi ilə miting keçirmək istəyən siyasi və ictimai təşkilatlara bu məqsədlə hətta əvvəllər Bakı şəhərinin heç də mərkəzində olmayan və heç də açıq hava tədbiri olmayan məhsul stadionunda belə kütləvi aksiyaların keçirilməsinə icazə verilmədi. İlham Əliyev son çıxışlarında əsasən Azərbaycanda mövcud olan real siyasi qüvvələrə qarşı, gerçək siyasi qüvvələrə qarşı mövqeyini daha da kəskinləşdirdi və ən təəssüfləndirici hallardan biri ondan ibarətdir ki, o açıq aydın Azərbaycanın milli təhlükəsizlik konsepsiyasına və
və Azərbaycanın konstitusiyasına zidd olan çıxışlar edərək Azərbaycanın avrointeqrasiya istiqamətində bundan sonra strateji hədəf kimi fəaliyyət göstərməyəcəyini, Azərbaycanın Avropaya inteqrasiya etməyəcəyini bildirdi və bununla da əslində ölkədə keçiriləcək bundan sonraki seçkilərin də azad və ədalətli olmayacağını anonsunu vermiş oldu və təsdiqi şərait ilk növbədə söz və ifadə azadlığı deməkdir, sərbəst toplaşma azadlığı deməkdir. Siyasi partiyaların, siyasi təşkilatların bərabər hüquqlu siyasi rəqabət şəraiti deməkdir ki, bunların heç biri Azərbaycanda mövcud deyil. Demokratik seçkilərin keçirilməsi üçün vacib olan əsas şərtlərdən biri buna imkan verən demokratik qanunvericiliyin olması, seçki məcəlləsinin olmasıdır ki, Azərbaycanda indi mövcud olan seçki məcəlləsi ilə ölkədə normal demokratik seçkilərin keçirilməsi qeyri-mümkündür. Bu dövründə hər hansı bir hüquq və azadlıqların təmin edilməsi istiqamətində şəraitin yaranılmasına imkan verilmirsə, müxalifət qüvvələri belə olan halda seçkiləri boykot etmək məcburiyyətində qalır. Hal-hazırda biz ciddi bir sual qarşısındayız. Müxalifət qüvvələrinin bəziləri öz üstün cəhətləri və mənfi cəhətləri var. Ona görə biz bu məsələləri müzakirə etməliyik. Biz ilk növbədə cəmiyyətin maraqlarına uyğun olan ən düzgün qərarı çıxartmağı bacarmalıyıq. Ona görə bu müzakirələr aparılır və bugünkü dəyirmi masada da məqsəd məhz seçkilərdə iştirak etməyin üstün və mənfi cəhətlərinin müzakirə olunması, eyni zamanda seçkiləri boykot etməyin üstün və mənfi cəhətlərinin müzakirə olunması məqsədini daşıyır. Hörmətli xanımlar və cənablar, bugün dəyərin masanın çox vacib bir məsələ ilə bağlı toplanmasını çox müsbət dəyərləndirirəm. Və bu barədə bizim də müəyyən fikirlərimiz var, bizim səsləndirmək istəyirəm. Mən hesab edirəm, Azərbaycanda bu saat olduqca ciddi proseslər gedir. Bunlardan birinin üstünə durmağı mən özünə borc bilirəm. Prezident İlham Əliyev bir neçə gün əvvəl Avropa Birliyinə inteqrasiya etməyəcək bəyanatını verir. Birinci seçilməmiş və qeyri-legitim şəxsin prezidentliyini elan etmiş bir şəxsin belə bir bəyanat verilməyi xalqlarından buman ilə ixtiyarı yoxdur. Bunu Azərbaycan xalqı deməlidir. Biz Avropa Birliyinə Euro-Atlantik məkana inteqrasiya etmək istəyirik və istəmirik. MDB-nin də bəzi respublikalarında belə sorğular, referendumlar keçirilib, xüsusilə NATO-ya bağlı. Güman edirəm, nə vaxtsa Azərbaycanda da bunu eləmək lazımdır. Ona görə də İlham Əliyev bugün bu bəyanat verməyə mənə haqqı yoxdur. Mən güman edirəm, İlham Əliyev təkcə bu bəyanat verməklə öz mövqeyini bildirməli. O həm də Heydər Əliyev yolundan dönməsini bəyan etdi. Yavçılar yaxşı bilməlidirlər ki, müqəddəs yol kimi uzun illər qeyd etdikləri, and-aman mülk etdikləri yoldan bugün İlham Əliyev artıq imtina edir. Və balanslaşma siyasətinə son qoyur. 30 ilə yaxın balanslaşma siyasəti ilə Azərbaycan xalqının başını qatan bugünkü iqtidar uzun illərdən sonra bəyan edir ki, biz bu balanslaşma siyasətini dayandırırıq və xarici siyasətində Azərbaycanın konkret vektoru məlum istiqamətə yönəltmiş olur. Bu yol verilməzdir, bu dəhşətdir. Mən bir Azərbaycan vətəndaşı kimi hesab edirəm ki, Euro-Atlantik inteqrasiyadan imtina etmək Azərbaycanı uçuruma aparmaq deməkdir. Ancaq hər şeyin bir yaxşı cəhəti də var. Biz müxalif qüvvələr bugündən bildik ki, İlham Əliyevin rəhbərliyi ilə yapıcılar və bu gün hakimiyyəti zorla ələ keçirib ölkəni idarə edən siyasi rejim hansı yolu tutub və kimlərlə əməkdaşlıq etmək istəyir. Yeni Azərbaycan Partiyasının nizamnaməsi proqramında konkret göstərdi. Proqramın müəyyən bəndində deyilir ki, suveren dövlətimizin, millətimizin
maraqlarının, strateji maraqlarının, sərflərin tamlığını, təhlükəsizliyini, iqtisadi inkişafını və s. həyata keçirmək üçün biz Avropa ilə Avro-Atlantik məkana üstündük. Yəni onlar öz partiyasının proqramını nizamlanması pozur və müqəddəs elan edilir, getdikləri yoldan geri dönürlər, yan keçirlər. İndi isə mən bu gün nə baş verir? Azərbaycanda parlament seçkilərinin keçirilməsi, bugünkü parlamentin buraxılmasını elan ediblər. Bu parlament onsuz da buraxılmalı idi. Niyə? Çünki ölkədə gedən proseslər bu saat onu göstərir ki, və bunlar proqnozlaşdırırlar ki, siyasi rejim yaxın gələcəkdə vəziyyətin pisləşməsi ilə əlaqədar, pisləşmə ilə gedir. Parlamentdə oturan çox sayılı, ağıllı və çox böyük təcrübə toplamış insanlar var. Onlar təbii ki, böyük problemlər yaradacaq və bəlkə də bunların konkret əleyhinə gələcəklər. Bunlar təkcə inanmalarını itirməyiblər parlamentdə. Bunlar həm də parlamentdən artıq qorxmağa başlayıblar. Orada bir sorğu aparıb, hər kəsin fikrini büyük öyrənmək üçün dostlar. Biz görərdik ki, parlamentin çox böyük bir hissəsi bu qərarın əleyhinədir. Onlar çox məmnuniyyətlə iştirak edərdilər seçkilərdən. Hacı, mən bir sual verirəm sizə. Seçkilərə qısa bir vaxt qalır. Ən azından insanların sərbəst söz və ifadələri əlindən alınır. Bu deputat seçilmək istəyən adam özünün ailə üzvlərinə mi danışacaq, nə eləmək istəyir? Onları buraxmırlar küçələrdə danışsın. Bu insanlar buraxmırlar qonşularınla et bölüşsün. Biz indi partiyanı yaratmaqdayız. Bizim təşkilat üzvlərinə yerlərdə, rayonlarda və Azərbaycanda elə izləmələr, elə təhdidlər, elə qorxulu dərdlər var ki, mən o insanları necə qoruyacaq, düşünürəm, necə edəcək. Təbii ki, onların heç bir geri çəkilmir, mən mübarizəni davam etdirirlər. Biz partiyamızda yaradacaq, mübarizə də aparacaq. Ancaq vəziyyət belədir. Sərbəst toplaşma söz azadlığı olduğu ölkədə necə hazırlıq keçirilə var seçkilərə? Seçki məcəlləsi yazılmalı, təcili, yeni seçki məcəlləsi. Mövcud məcəllə heç bir demokratik qayda qanuna sığmır. Və çox şeylər. Arif bəy burada çox gözəl danışdı, sadaladı. Mən onları təkrar eləmək istəmirəm. Hər halda biz şansımızı müəyyənləşdirməliyik. Yek kəlmə, biz elə eləməliyik ki, iştirakımızla bunların saxta seçkisini legitimləşdirmək. Mən istəyirəm ki, seçkilərdə iştirak etməklə, həqiqətən də biz parlamentə gələ bilək. Bu suala cavab müsbət olacaqsa, onda seçkilərə getmək lazımdır. Əks təqdirdə bunlara növbəti şans verməklə məqbul sayılır. Diqqətsə görə sağ olun. Bunlar bəylər, bu layihəyə baxanda, əlbəttə kifayət qədər... Çox özür istəyirəm, bu qəbul olunmuş, bir üç ay əvvəl qəbul olunmuş sənəddir, bunu bir tanışa düşürmə bura qoyduk. Çox, mən sizə deyim ki, konstruktiv, seçki keçirmək istəyində olan, normal seçki keçirmək istəyində olan bir əgər hakimiyyət olsa, ilkin başlamaq üçün çox konstruktiv təkliflərdir. Əslində, bu 6-cı bənd kifayət qədər konstruktivdir ki, heç olmasa 2005-ci ilin standartlarına uyğun, şərtlərinə uyğun bir seçki keçirmək təklifidir. Əlbəttə, burada o qədər də prinsipial olmayan, bu da ki, deputatların sayı ilə bağlı məsələ var, hakimiyyət bunu nəzərə almaya bilər. Ancaq başqa məsələlərin hamısı çox sadə, adi şəkildə göstərilib. Bizim Milli Şuranın Xalq Cəbhəsinin bəyanatında da bu öz əksini tapıb. Əvvəla İlham Əliyev bir parlamenti buraxıb, digərini seçdirəcək. Orada da göstərib ki, parlamentin buraxılma səbəbləri kimi də açıqlayırlar ki, İlham Əliyevin yeni islahatlar standartlarına cavab vermədiyi üçün bu parlament buraxılır. Demokratikləşmə naminə deyil, düzgün seçilmədiklərinə görə deyil, Azərbaycan xalqının mənafiələrini ifadə etmədiyinə görə deyil, hansısa bir siyasi kriminala görə deyil, məhz İlham Əliyevin standartlarına uyğun gəlmədiyi üçün. Bizim üçün İlham Əliyevin standartları ilə bağlı hansısa bir sual varmı? Yox. Biz neçə İlham Əliyevin standartlarında yaşayırıq? Ona görə də bizim üçün qeyri-adi bir sual deyil ki, bu parlament necə olacaq?
Biz bilirik ki, bu parlamentdə seçkilər saxtalaşdırılacaq, yeni təyinatlar olacaq. İlham Əliyev az çox siyasətçi hesab elədiyi adamları oradan çıxardıb, özünün başa düşdüyü tərzdə patriotları ora gətirəcək, onu çox sevən adamları ora gətirəcək. Bizim üçün o qədər də mənası yoxdur, əgər o adamları Azərbaycan xalqı seçmirsə, o adamlar kimdirlər və kimlərdən ibarətdirlər. Əslində, bizim bəyanatı da çox məqsədli şəkildə məhz baykot deyə şərh edirlər. Biz seçkini bir mənalı şəkildə baykot edirik deyə bir fikir ifadə eləməmişik. Bizim deyirəm ki, Azərbaycan cəmiyyətinin vəziyyəti əlbəttə narazı kütlə, etirazlı kütləyə çevrilməkdədir. Ancaq bizim bu səsləri qorumaq üçün xalq fəallığımız, ümumi xalq fəallığımız nə yerdədir? Siyasi partiyalar təşkilatı olaraq bunu gözdən keçirtməliyik. Biz xalqa əgər seçkiyə aparacaqsa, ondan sonra hara aparacaq? Seçki məntəqələrində tutaq ki, gəldilər, insanlar səs verdilər. Bəs ondan sonra nə olacaq? Əgər bizim müşahidəçilərin ən azı bir protokolu almaq, seçki saymaq işində iştirak etmək imkanı yoxdursa, əgər bizim ümumiyyətlə seçki komissiyalarında bu və ya digər formada təmsilçiliyimiz yoxdursa, onda biz hara gedirik? Kimdən tələb edəcəyik özümüzün haqqımızı? Bu mənada bu suallar nə qədər ki açıq qalır, məncə ki, seçki məsələsindən, seçkidə iştirak məsələsindən danışmaq həm tezdir, həm də bir qədər diletantlı olar. Ancaq kimlər də hesab eləyirlərsə ki, onlar iştirak eləməlidirlər bu prosesdə, iştirak edib töhfə verəcəklər, əslində bir mənalı mövqeyimiz bundan ibarətdir ki, heç kimdən açıq və ya belə deyək, bağlı şəkildə polemikaya getmək, izliyyətdə getmək fikrimiz də yoxdur. Hər kəsə uğurlar arzulayırıq. Söhbətin, yəni dialoqun gedişində də, dəyərli masanın üstündə, müzakirənin gedişində də hansısa bir suallar, fikirlər yaranacaqsa, təbii ki, mövqe bildirəcəyik. Ancaq bir mənalı şəkildə biz hakimiyyətin formalaşması yolu kimi seçkini görürük. Ancaq və ancaq seçkini görürük. Çox yaxşı arzulardır, çox yaxşı sağlıqdır. Yaxşı ürəyimizdən keçən işlərdir. Bu hakimiyyətin tanıyırıqsa, xislətini biliriksə, bilirik ki, etməyəcək. Bu bizdən asılı məsələ deyil, hakimiyyətdən asılıdır. Və hakimiyyət burada yazılanların heç birini etməyəcək. Və müxalifət düşərgəsinin də əsas borcu budur ki, bizdən nə asılıdır və biz nə edə bilərik? Bu bizdən asılı olan məsələləri biz müzakirə etməliyik ki, bizdən nə asılıdırsa onu edək, hakimiyyət nəyi edib etməyəcəyi özü bilər. Onsu da zaten nə seçki komissiyası dəyişəcək, bundan sonra nə seçki qanunvericiliyi dəyişəcək, bundan sonra və seçkilər də çox az bir müddət qalıb. Amma bu tələblər təbii ki, daim gündəmdə qalmalıdır, daim gündəliyimizdə olmalıdır və imkan daxilində buradakı tələbləri yerinə yetirməyin bircə yolu var. Hakimiyyətə gəlmək. Bəyənmirsiniz bu hakimiyyəti, bəyənmirik bu hakimiyyəti, bəyənmirik bu sistemi, bu qanunların dəyişməsini istəyirik, seçki qanunvericiliyinin dəyişməsini istəyirik, konstitusiyanın dəyişməsini istəyirik, proporsional seçki sistemi istəyirik, çox yaxşı. Onun yeganə yolu nədir? Hakimiyyətə gəlib bunu dəyişmək. Bu daha irəli gedən bir arzudur. Əlbəttə. Amma söhbət ondan gedir ki, burada yazılanları daim gündəmdə saxlayaraq, əhali ilə bölüşərək, bununla tam razıyam, burada heç bir problem yoxdur. Amma bunun olmayacağını da bilirik. Yəni, bugün biz bilirik ki, bunlar olmayacaq və seçkilərə də ya 3 ay, ən maksimum 3 ay vaxt qalır. Parlament seçkilərinə də 3 ay təqribən vaxt qalır. Ya fevral ayında, ya mart ayında seçkilər çox güman ki, baş tuta bilər. İndi müxtəlif senarilər var. Maksimum apreldə baş tuta bilər. Yəni, ondan o tərəfə qalmayacaq. Amma biz bu vaxt ərzində bizim müxalifət camiasının edə biləcəkləri nədir? Bizim əlimizdən nə gəlir? Gəlin onların müzakirəsi üzərində fokuslanmaq daha maraqlı və daha məntiqli olar. Yəni, biz burada indi iqtisadi təhlillər aparmaq üçün yığışmamışıq. Azərbaycanın gələcəkdə hansı avrointeqrasiyada olub-olmayacağını təhlil etmək üçün yığışmamışıq. Çünki bizim gündəmimizdə əsas duran məsələ budur ki, seçkilərdə, yaxınlaşan seçkilərdə Azərbaycan iqtidarının oyununu poza biləcəyikmi, yoxsa bilməyəcəyikmi? Əsas hədəf budur. Əsas məsələ budur ki, seçkidə iştirakın yarada biləcəyi dalğadan istifadə edə biləcəyikmi, bilməyəcəyikmi? Əgər baykota gedəcəksə siyasi partiyalar, bunun Azərbaycan cəmiyyətinə və Azərbaycan beynəlxalq cəmiyyətə xeyri olacaq mı, olmayacaq mı? Müzakirə olması suallar budur. Legitimliklə bağlı, baykota gediləndən sonra legitimlik olmayacaqla bağlı 25 ildə çox nağıllar eşitmişik açıq. Mən çox açıq danışacağım. Çox nağıllar eşitmişik ki, baykota gedəcək müxalifət və hakimiyyətin legitimliyini tanınmayacaq. 2018-ci ildə İlham Əliyev seçiləndən bir həftə sonra Londonda idi. 2 həftə sonra Brüsseldə idi, sonra da Parisdə idi, sonra Merkel də bura gəldi. Nə bilim, Avropa Birliyinin nümayəndələri də gəldi. Harada qaldı bu legitimliyi tanımamağı?
Yəni boykota getməklə legitimlikdə bir problem mi yaranır? Sadəcə Azərbaycan hakimiyyətinin istəyi nədir? Gəlin oradan çıxış edək. Azərbaycan hakimiyyətinin istəyi odur ki, Azərbaycan xalqı seçkiyə getməsin. Azərbaycan cəmaatı seçkiyə, xalq seçici getməyəndə bunların əli rahat olur, daha rahat saxtalaşdırma prosesi həyata keçirirlər. Azərbaycanda əhalinin ən çox seçkiyə gəldiyi il 2003-cü il olur. Prezident seçkiləri. Və hakimiyyət mənim sizin yanında. Yəni, söhbət ondan gedir ki, o vaxt əhalini cəlb eləmək, seçkiyə maraq yaranmışdı deyə insanlar seçkiyə gəldilər və hakimiyyət çox böyük əziyyət hesabına saxtalaşdırdı, çox böyük represiyalara getməyə məcbur qaldı, insanları həbs etməyə, kütləvi həbslərə məcbur qaldı. Yaxşı, indi biz hakimiyyət istəyir ki, heç kim seçkiyə gəlməsin. Çox rahatçılıqla da saxtakarlıq eləsin. Biz də müxalif partiyalar kimi yaxamızı kənara çəkək ki, bu seçki saxtalaşdırılacaq, bu seçki biabırçılıqlar olacaq, biz də cəmaatı soyduq seçkidən. Seçkiyə 5%, 3% adam gəlsin, bunlar da 75-80% elan eləsinlər, istədikləri kimi protokolları doldursunlar. Bunun kimə nə xeyr olacaq? Yəni, Azərbaycan cəmiyyətində bizə, hamımıza nə xeyr olacaq? Əlbəttə, seçki məsələsi təkcə müxalifətin siyasi partiyaların məsələsi deyil. Eyni zamanda təkcə seçki yox, həm də demokratiya məsələsi, dövlətdə cəmiyyətin məsələsidir, cəmiyyətin problemidir. Və ona görə bu problemin həllində əlbəttə cəmiyyət elliksə iştirak etdikdə o zaman müsbət nəticə olacaq. Bilirsiniz, Azərbaycanda doğrudan da həm müxalifət, həm cəmiyyət bir dilemma qarşısındadır. Bizim bu dilemmanın nədən ibarət olması və bundan çıxış yolları ilə bağlı təbii ki, siyasi partiyaların, ictimai təşkilatların, ayrı-ayrı ekspertlərin fikirləri var, amma cəmiyyətə bunu davamlı olaraq çatdırmaqda bir zərurət var. Hakimiyyəti əlində saxlayan qüvvə faktiki olaraq ölkədə dinç, demokratik dəyişikliyi üçün bütün müstəviləri bağlayır. Bunun iki yolu var. Biri legitim yolu seçkidir, yəni bu hüquqi siyasi yol. Digəri sərbəst toplaşma azadlığıdır ki, hakimiyyəti hansısa bir mərhələdə həmin o islahatlara, o addımlara məcbur etmək mümkün olsun. Təəssüf ki, bunun hər ikisi bağlıdır. Yəni, həm ölkədə demokratik seçkilər üçün müstəvi qapadılıb, bu təkcə Azərbaycan cəmiyyətinin mövqeyi deyil, eyni zamanda ABŞ Dövlət Departamentinin hesabatlarında, Avropa İttifaqının, eyni zamanda Avropa Şurasının hesabatlarında aşağı-yuxarı ifadə olunubdur. Və Azərbaycan cəmiyyəti də hər kəs bunun fərqindədir. Eyni ilə də sərbəst toplaşma azadlığı ölkədə təmin edilmir. Bununla bağlı da çox ciddi məhdudiyyətlər, qadağalar var və faktiki olaraq bir cəmiyyətdə bir dilemma var. Biz nə edək? Bu vəziyyətdən necə çıxalım? Bununla yanaşı, həm də cəmiyyətdəki mövcud olan problemləri də mövcud iqtidar həll etmiş. İndi biri var ki, bunları qapatsın. Amma bütövlükdə cəmiyyətin problemlərini həll etsin, cəmiyyətdən bir təqdir alsın. Bunu da etmir və bunu etmədiyinə görə narazılıq, etirazlar getdikcə artan xətt üzrə gedir və onun doğuracağı məsələlərlə bağlı ola bilsin başqa bir formatda bu barədə fikir bildirmək olar, amma hər halda yaxşıya doğru getmir. Hakimiyyət bu mərhələni indi hansı formada keçəcək, biz bunu nə dərəcədə buna qarşı bir mövqə qoya biləcəyik, bu biraz başqa məsələlərdir mövzudur. Amma gəlin açıq etiraf eləyək ki, Azərbaycanda siyasi proseslərlə dəyişiklik üçün yollar qapalıdır. Azərbaycanda yalnız hansısa bir sosial dalğa ilə yeni bir proseslərin başlanması ehtimalı ola bilər. Və hökumət bunu məqsəd yönlü şəkildə bağlıdır. Azərbaycan cəmiyyətinin xarakterini bilir, onun necə məsələlərə yanaşmasının qısa müddət ərzində necə bir fayda götürmək istəyində olduğunu bilir. Mən bu onun təfərrüatlarına tam getmək istəmirəm. O bizim cəmiyyətimiz təəssüf ki, hələ ki, o siyasi prosesləri ki, biz arzulayıq, ona hazır deyil. Azərbaycanın siyasi qüvvələri olaraq, Azərbaycanın siyasətçiləri olaraq, bizim o seçiləcək, bizim iradəmizin ziddinə olaraq, hər şeyi tapdayaraq, heç nəyə hesablaşmayaraq, heç nədə razılığa gəlməyərək, o seçiləcək parlamenti biz legitim qəbul edəcəyik və etməyəcəyik. Qoy, 1000 nəfər olsun, 10 min nəfər olsun, 100 min nəfər olsun. Siz hesab edirəm ki, Azərbaycanda bir 50-100 adam var ki, bu parlament legitim deyildir, onlardan sözlü çəkisi vardır. Onun hüquqi nəticəsi olmasın.
onun mütləq hüquqi və siyasi nəticəsi ola bilər və çalışmaq lazımdır ki, olsun. Və əvvəlki dövrdən fərqli, indiki dövrdən geniş analizə girmək istəmirəm, fərqli bir vəziyyətdir. Mən əsəb eləm 93-cü ildən sonra tamam fərqli ilk dəfədir ki, vəziyyət yaradır. Və hakimiyyət bu cür saymamazlıq, bu cür cəmiyyətin və vətəndaşın və siyasi müxalifətin həm də iradəsinə və istəyinə tüpürməklə qabağa girə bilməyəcək. 26 saxlayıbsa, növbəti 26 da böyle saxlaya bilməyəcək. Bunu da eləmək və buna istinad edib öz taktikamızı və stratejimizi qurmaq lazım.